Sabahınız xeyirli, gününüz uğurlu olsun. Bəli, bugün sizi Muzey Mərkəzinin sərgi qalereyasından salamlayıram. Çünki bugün Muzey Mərkəzində Şuşaya həsr olunan Şuşa adlı rəssamların qrup sərgisi təşkil olunacaq ki, bu sərgidə nələr olacaq, bununla bağlı ətraflı məlumat öyrənmək üçün isə Gülşən xanımla həmsöhbət olacağım. Sabahınız xeyirli olsun Gülşən xanım. Sərgi haqqında, sərginin mövzusu və texnikası haqqında bizə məlumat verərdiniz. Sabahınız xeyir. Qarabağın döyünən ürəyi, musiqi və incəsənətin beşiği olan Şuşa rəssamlarımızın yaradıcılığından heç vaxt yan keçməmişdir. Həm müasir rəssamlarımız, həm də ki görkəmli rəssamlarımız öz əsərlərində Şuşanın tərənnümü, onun bənzərsiz mənzərələrinə, tarixi memarlıq abidələrinə müraciət etmişdir. İllərlə düşmən işğalı altında olan torpaqlarımız azad olunduqdan dərhal sonra burada baş verən bərpa və quruculuq işlərinə şahidlik etdiyimiz üçün də özümüzü xoşbəxt saya bilərik. Şuşa qədim mədəniyyət mərkəzlərindən biri kimi burada olan tədbirlər, konferanslar, festivallar rəssamlar üçün də əsil yaradıcı mühit formalaşdırmışdır. Sərginin ekspozisiyasında müxtəlif texnika və üslubda işlənmiş əsərlərlə yanaşı Azərbaycan Dövlət Rəsim Qalereyasının fonduna məxsus da əsərlər vardır ki, sərgi bugün saat 6-da Muzey Mərkəzində açılacaq və bir neçə gün davam edəcəkdir. Sərgidə əsasən hansı texnikada işlər var? Yəni tətbiqi sənət nümunələrinə də mi rast gəlmək mümkündür? Bəli, sərgimizdə rəngkarlıq, qrafika, tətbiqi sənət nümunələri, həmçinin xalça nümunələri vardır. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Bəli, Şuşa sərgisi ilə bağlı çatdıracağımız məlumatlar bundan ibarət idi. Gününüz uğurlu olsun, yeni səhərlərdə görüşənədək.